Bu ofis binası 1990-cı illərin ortalarında tikilib və o vaxtdan Çexiya paytaxtının ən populyar binası sayılır. Kompleks memarlar Vlado Milunic və Frank Gehry'nin layihəsidir. Ev rəqsedən cütlüyü əks etdirən iki silindrik qüllədən ibarətdir. Bu dinamik və cəsarətli tikili elə görünür ki, elə bil indicə rəqs etməyə başlayacaq. Praqa sakinlərinin ən çox diqqət göstərdiyi binanın ən üst qatında möhtəşəm mənzərəni seyr edərək şam edə bilərsiniz. Dünyanın ən böyük taxta səbəti olan Longaberger binası 7 mərtəbədən ibarətdir. 1997-ci ildə tikilmiş binada Longaberger İnşaat şirkətinin ofisi yerləşir. Bir çox mütəxəssislər firmanın sahibi Dave Longaberger'i bu cür əcaib layihənin həyata keçirilməsindən daşındırmağa çalışsalar da, o öz sözündə durub nəticədə New York'da 30 milyon ABŞ dolları dəyərində nəhəng bir səbət ərsəyə gəlib. Bir evin başqasının üzərinə tərs düşməsi effektini verən bu bina isə Amerika Birləşmiş Ştatlarındadır. Milyonlarla turistin diqqətini cəlb edən binaya giriş pulsuzdur. Onun girişində sadəcə böyük bir salon var və yerdə olması lazım olan hər şey tavandadır. Lampalar, tablolar, piləkənlər. Amma başınızı aşağı əyəndə hər şey normala qayıdır. Bu qəribə bina köhnə sehirbaz əşyalarının sərgiləndiyi kiçik muzey kimi istifadə olunur. 1970-ci illərdə Pitt Blom Helmont'da kubik formasında iki ev tikib. Bir müddət sonra memardan Rotterdam üçün maraqlı bir şey yaratmağı xahiş ediblər və maestro ideyasını ikinci dəfə istifadə etmək qərarına gəlib. Konsepsiyaya uyğun olaraq hər bir tikili özündə abstrakt ağac forması əks etdirir və beləliklə bütöv kompleks sanki bir meşədir. Binanın alt mərtəbəsi yaşayış zonasıdır. Ortada yataq otağı və hamam yerləşir. Üst qatı əlavə yataq və qonaq otaqları kimi istifadə olunur. Osaka'dakı bu binada 16 mağaza yerləşib. Hökumət bu yerdən avtomobil yolu çəkmək istəyib, amma bina sahibi onu tərk etmək istəməyib. Uzun sürən danışıqlar nəticə verməyib. Nəticədə qərar verilib ki, yol binanın içindən keçsin. Belə deyirlər, elə bu səbəbdən bu binanın 4 mərtəbəsi artıq yoxdur. Bu individual bina iki hissədən şəffaf skripka və yarı şəffaf fortepianodan ibarətdir. Bina musiqi həvəskarları üçün inşa edilsə də, musiqi ilə heç bir əlaqəsi yoxdur. Binanın skripka hissəsində eskalator, pianino hissəsində isə sərgi salonu inşa olunub. Qeyri-adi bina işıqlarla əhatələndiyi üçün gecə alətlərin silüeti ecazkar mənzərə yaradır. İşgüzar Gülşən.